Əziz dəyərli nəsib qardaşımız, Allah sizi var eləsin. İlk növbədə salamlayıram sizi. Bugün mənim zəng gəldi bir şəhid ailəsindən. 94-cü ilin şəhidinin yoldaşıdır. Şəhidimizin adı Mustafayev Şakir Sərxoş oğlunun yoldaşıdır. Deməli, bu xanım əməliyyata getmək üçün ağır acınacaqlı olduğu üçün qızı kirayədə qalır, yəni borc xərc eləyiblər, kirayə borc xərc eləyib anasını əməliyyata yollayırlar, əməliyyat olub gəlib. Deməli, öz qaldığı evdə dəhşət dərəcəli, ağır, acınacaqlı vəziyyətdə qalmağa o cür şəraiti olmadığı üçün qızı kirayədə qaldığı evdə gətirib anasını saxlayır. Yəni, mənə zəng gəldi ki, gəlib buranı çəkiliş edib paylaşmaq. Mən özümə bir borc verdim, çəkiliş edib siz artmaq. Bir də borc içindədirlər ki, yəni, qızı dediyim kimi kirayədə qalır, o qaldığı kirayədə. Yani orada burada işləyə-işləyə anasına borc xərc edib, əməliyyata yollayıb. İndi yetərincə borcları da var. Neçə yerlərə də deyir, müraciət edib. Elə olub da müraciət üzdə olub. Ev sardan da əvvəlki, indi evində çəkib atacam sizə, əziz qardaşım. Ev sardan da növbə söhbəti olub. Mahirin birinci, əvvəlki icra başçımız Mahir Quliyevin də vaxtında gedib müraciət ediblər. Yəni o və onda da şikayətə deyəsən baxılmayıb. Baxılmayıb. Hə. İndi yəni mənə çağırmaqda məqsədi odur ki, qardaş, əziz dəyərli qardaş, əməliyyatda deyir borc xərcini elətdirim ki, onu ödəyə bilmirik. Bir də ki, ev sardan əziz dəyərli qardaşım deyir mənə, yəni hara müraciət edək, necə eləyək bu ağır acınacaqlı vəziyyətdən qutarım. Mən də özümə bir borc bildim, həmişə kimi dərhal çəkilişdən qabaq çəkiliş edib sizə atım. Siz həmişə dəstək olubsuz, həmişə, hər zamandakı kimi öz ev üzrə, öz ailə üzrə, öz uşaqlarınızı necə baxıbsınız, şəhid ailələrinə də o cür baxıbsınız. Ona görə də mən borc bildim, sizə çəkiş edib atım. Çünki bundan qabaq iki şəhid ailəsinə dəstək oldunuz. Mən yəni onu itirmərəm, gördüyümü deyirəm, bildiyimi çəkim. Gördüyümü çəkirəm, bildiyimi də deyirəm. Heç kimə mən yəni yalanın danışmıram. Ona görə də əziz qardaşım, özümə borc bildim, şəhidimizin yoldaşını çəkim, sizə atım. Əməliyyatdan təzə çıxıb 4 gündür deyir bizim evdə, öz qaldığı evdə şəraiti dəhşət dərəcədə ağır, acınacaqlı olduğu üçün kirayə qaldığı, qızının kirayə qaldığı evdə qalır. İndi sizin də nə dəstəyiniz olar, ona dəstək olaruq. Ev sardan da hansısa yerlərə müraciət olsa, yenə də sizin köməyinizlə və yaxud hansı qurumların köməyindən dəstək olar.